Oktyabrın 22-sində Prezident İlham Əliyev İmişlidə Bayraq Muzeyinin açılışında iştirak etdi. Ərazisi 8000 kvadratmetr olan muzey binası sərgi zalından, elektron kitabxana, inzibati və yardımçı otaqlardan ibarətdir. Sərgi zalı 3 bölmədən ibarətdir. Burada Azərbaycan xanlıqlar dövrünün xəritəsi, orta əsrlərə aid döyüşçüləri əks etdirən manekenlər, xanlıqların istifadə etdiyi bayraqlar, 19-cu əsr Azərbaycan şəhərlərinin gerbləri, qədim metal sikkələr, kağız pullar sərgilənir. Bundan əlavə Azərbaycan Xalq Cümhuriyyəti, Azərbaycan SSR və müstəqillik dövrlərində qəbul edilmiş konstitusiyalar, gerblər, bayraqlar, silahlı qüvvələrin geyim formaları, poçt markaları, orden və medallar muzeyin ekspozisiyasına daxildir.